Salam değerli izleyiciler, zəhmət olmasa videonu bəyənib kanala abunə olun. Reylərdə Xankəndi Azərbaycandır yazın. Qarabağ bölgəsinin Bakının nəzarətində olmayan hissəsi istənilən halda Azərbaycana qayıdacaq. Yeni Sabah az xəbər verir ki, bu barədə Siyasi Araşdırmalar İnstitutunun direktoru Rusiyalı politolog Sergey Markov Moskva-Bakıya müsahibəsində deyib. Ümumiyyətlə hesab edirəm ki, Nikol Paşinyan potensial olaraq Azərbaycanın ərazi bütövlüyünü, o cümlədən Qarabağın qalan hissəsinin də tərkibində tanınmasını tanımağa hazırdır. Eyni zamanda Ermənistanın baş naziri Qarabağ ermənilərinə geniş muxtariyyətin xüsusi statusunun verilməsinə nail olmaq istərdi. Azərbaycan prezidenti bu yaxınlarda açıq şəkildə bildirdi ki, geniş muxtariyyət ola bilməz. Bu mövqe ondan irəli gəlir ki, azərbaycanlılar ən mənfi tarixi təcrübəni ölkə daxilində müəyyən ərazinin xüsusi statusa malik olduğu vaxt yaşayıblar. Məhz erməni əhalisinin separatçı və millətçi əhval-ruhiyyəsi və Dağlıq Qarabağ Muxtar Vilayətinin Azərbaycan SSR tərkibində xüsusi statusu Dağlıq Qarabağ münaqişəsinə səbəb olmuşdur. Ona görə də Qarabağ ermənilərinin muxtariyyət verilməsi mümkün deyil. Amma Azərbaycan prezidenti Ermənistan əhalisinə Azərbaycan vətəndaşlarının bütün hüquqlarını verməyə hazırdır. Yeri gəlmişkən qeyd etmək istəyirəm ki, bugün Azərbaycanda 35 minə yaxın erməni yaşayır. Yəni, burada heç bir problem olmamalıdır, politolog bildirib. Markov Qarabağın Bakının müvəqqəti nəzarətində olmayan hissənin də Azərbaycana qaytarılacağını və bu məsələnin həllində Rusiyanın marağının olduğunu qeyd edib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.